Hamıya salamlar dostlar, mən Nicab. Bugün sizlərlə birlikdə Age of Story 2 1354 Osmanlı senaryomuzun 5-ci bölümündən sizlərin qarşınızdayım dostlar. Kanalımıza abunə olmağı, videoda bəyənməyi və kommentlərdə isə şərh bildirməyi unutmayasınız. Deməli belə dostlar, bildiyiniz kimi axırıncı döyüşümüzdə Eflakı və buradakı dövlət var. Theodoros muydu, nə idi, oyunla döyüşümüz var idi. Bir də ki üstünə Krım da var idi. Dehli var idi. Dehli hətta barış təklif göndərdi. Biz də qəbul etdik. Sonra da rədd edilirdi belə. Belə tərrətmişdi bizi. Eflakın bütün torpaqlarını işğal etməmizə rağmen, heç bir yerdə torpaq olmasına rağmen niyəsə belə Eflakın biz tamamını alamadıq. Yəni %100 işğal olmadı, onu deyim. %100 yəni işğal olunmadı. Yəni deyir ki, yəni bu uşağın, yəni bu ölkənin uşağı nədir? Bu ölkənin yəni bir dənə də olsun ekonomiyası var da hansısa bir yerdə. Nə qədər elə tapamadı, ona görə məcbur oldu belə bir anlaşma elədik. Onsa yenə alacağıq. Nəysə, bizə 3000 ordu, bu Dehlidə göndərmişdik bu orduları. İndi bunları da birləşdirək buradan, 6000 buradan. Hamımız gəlin şeyə. Sonra mənim hələ bu Amerika qitəsində də bilmirəm nə əlaqə, amma burada da torpağım var imiş. Sən də gəl baş kəntə. Paytaxtda yəni. Yox. Mexanikaları hələ öyrəşəcəm dostlar. Mexanikalar hələ tam da şey olmamışam. Bu neçə ildir oynam. Allahıma səlləm. Allahıma məsəlləm. Liman yoxdur. Bura bir də limantik gəl bura. İndi bu bölümdə nə edəcəyik dostlar? Avropa ilə belə çox uğraşdıq. Keçəcəyik Anadoluya. Onun üçün də dənizdən və qaradan hər iki tərəfdən getməliyik. Araşdırmaya ver. Araşdırmamıza basaq. Deməli, birinci nə edirik? Gələk Trabzon, Ağqoyunlu, Meseti deyirəm. Meseti ilə Gürcüstan krallığını alacağıq. İnşallah bu bölümdə başqa bir problem olmazsa. Neyse 16.000 ordumuzu dolduraq bura. Ordunun yarısını bura. Kənarlardan basaq. 1000 Erzincandan bas. Sonra buradan ordularımızı basaq. Çünkü bu Trabzon İmparatorluğun burada da sınırı var. 10.000 ordusu burada. Səni göndər bura. 8 18 girişərik mi? Tam əmin deyiləm də. Bir yoxlayaq da şansımızda. Nə olacaq ki? Onsuz hər tərəfli bizim alma şansımız çox yüksəkdir. Trabzon İmparatorluğuna müttəfiq Kıbrıs. Kıbrısda işlər dəyişər. Tayc yaxşı. Yaxşı, bəs Kıbrısın müttəfiqləri kimdir? Məsəl üçün mən Kıbrısa indi işğal eləmək istəsəm, Trabzon İmparatorluğu ilə Məşədi ilə adının səndə ittifaqdırlar. Okidoki, çox da belə problem deyil. Bunlara bas. Bunları bir yerdə cəmləyək. 16.000-dən buraya. 5.000 ordundakı göndərin bu. Məşədi hardaydı? Məşədi budur. Məşədi budur. Məşədi yerinə işədi. Bax belə zarafat eləməyək. Şit. Yaxşı, bəs bu Məşədilərin şeylər düşmən kimdir? Məşədilərdəki adının səndə Kıbrıslandı. Yenə də onda əgər o yan bu yan olmazsa biz Trabzon İmparatorluğumuza döyüş aça bilərik. Buradan ordularımızı göndərdik. 13.000 ordumuzla da tamana bir çıxartma eləyirik. Əgər olası bir Kıbrıs əgər döyüşə qatılsa, olası bir ehtimalda 16.000 ordumuzdan da Paphosa çıxartma eləyəcəyik. Alamadik, aldıq. Alamadık. Buraya bir də təcili göndərək. Yenə Kıbrıs döyüşdədir. Kıbrıs döyüşdədir. Kıbrıs gəldi. Kıbrısdan da elə Pafosa gəlmir. Məcbur polisə göndər. Polisə göndərək. Yox. Buradan yenə də ordularımızı birləşdirək. Ordumuz çıxdı. Buradan gələk ordularımızla 700 buraya. Siz də qoşuldunuz. Sağ ol. Belə siz döyüşün dadı duzu olar heç. Bunlar da gəldilər. Tayca yaxşı. 4000 bura. Elə belə qalsına görə nə olur? Səndəki ordudan gəl bura. Sən də belə. Kıbrısda döyüşdədir. Sonra Məşədi yerinə işlədi də döyüşdədir. Sonraki heç bu qədər. Çox da belə bıdı eləmək ehtiyac yox. Məşədini aldıq. 5.000 ordu ilə bura çıxartma elə. Sən də bura. Biz bura 10.000 ordu ilə gəlmişik. Buradan da yavaş-yavaş başlayaq. Səndəki get qabağa. Səndəki gəl bura. Bu ayda 3.000 ordu ilə gəldilər bunlar. Gəldilər abi. Amma no panic, don't panic. Ya da sən hamısını get, onsa Məşədin burada 3.000 ordusu var. Buradan da bir ayrı çəkiliş gələk. Sözüm onda da elə. Bunlar nəsə biraz güclü gəldilər Kıbrısa deyirəm biraz ordu çıxartma eləyək. Dəstək də yəni. Erzurum falan da filan da.
ya da bundan başı bırak. Buradan elə. Açal. Sənin çalış canını qurtara bilsənmi? Qurtaramadı. Biz buradan qaydaq. Məşədi barış təklif eləyir. Amma Ofşi adı ilə, yəni hamının adı ilə. Hamının adı ilə mən məcbur gəl hamısını işğal eləyəm ki, sonra bunların cavablarına, bunların dediklərinə cavab verəm. Neysə, buranı da aldıq. Buradan da gəl. Batumdalaq. Sonra sənə ordu göndərmişdim buradan 5000-liyini. Sən buraya gəl. 11 minlik bura. Buradakı ordularımızı birləşdirək. Bunlara dəstək göndərməliyik Kıbrısa. Ax. Niyə belə bir şey elədim mən? Niyə belə bir şey elədim mən? Burası Kıbrısa aidsə, onda göndər buradan. Elə buradan elə Kıbrısa var. Siz buradakı ordu birləşdi. Aha. Buradakı ordudan 7500 bura dəstək ver. Gönder. 5000 ora, 5000 bura, 5000 bura, 3500 bura. Burada baxım görüm mizazələr var mı? Yox. Ay sağ ol. Aha. 7000 ordu gəldi. Mən də 1800 ilə buradan bir də dəstək verim onlara. Siz ta ölsəz belə məni udanmaz. Mən udmaq üçün gərək mən təslim olmayayım. Mən o dərəcə. Paytaxt aldıq. Ale, canoyim. Al getsin. Sonra buranı da gəl. Döyüş də bizim aleyhimizə oldu. Hələ ki də. Bunlar nəsə belə ordu ilə gəldilər. Hey, hayırdır kardeş? Dediyim kimi bunlar yenidən geri dönüş elədilər. Buranın da gəl. Aha, heç önəmi yoxdur. 4000 ordu ilə bura gəl. Çıxartma elə. 6000 ilə də buraya. Siyam. Başqa ordu gəlir. Amma ordu hardan gəlir? Sən başqa yerdə bir dəqiqə. Kıbrı, Venedik, Napoli, başqa yerdə dirəm 11-dən torpağı falan olar ha. Yaxşı, barış təkliflərinə göyə baxaq. 195-dir, eləmi? Trabzon İmparatorluğunun deyə hamısını aldım. Sonra Kıbrıs Krallığının da hamısını aldım. Sənin də hamısını aldım. Fisyom. Hamımızı aldım. Qurtardıq. Bu qədər. Bizim üçün həqiqətən də çox böyük bir imperiya olduq. Həqiqətən çox böyük bir şey olduq. Baxın məsələn, Osmanlı imperiyasını qurmağa bir addım belə daha yaxınlaşdıq. İndi çox keçmədən buradan assimilizasiyalarımızı eləyək. Biz də ordularımızı buraya yavaşdan çəkişimizi eləyək. Buraya gəlsən də. Mənim burada ordularım varmış ki onsuz. 13.000 də burada var. Sən də başkəntə gəl. Siz də gəlin başkəntə. Gəlin bir toplanın. Görüm Ofşi nə qədər ordum var. Ofşi 50.000 ordum var. Qəşəngdir, gözəldir. Ne 50.000 gönder bura tezden. Boğdan altın qarşınız şuna karşı Ceneviz 16.000. Heç ehtiyac yoxdur. Mən o işləri salma yine. 10.000 buraya. Sonra bir 10.000 gönder bura. Aha, yarısı buraya, 5.000 bura. Yarısı da bura. Görüm sən kimlə müttəfiqsən? Sənin müttəfiqin yoxdur. Cana yetim. Sən bura 5.000 göndər. Sən də bura bir 10.000 göndər. Cübbun boyda şeydir. Gəl ağ qoyunu. Sənin də miladın gəlib çatıb. Gəl səni bir dənə alaq. Hoppa. 4 bir yandan Bir dəqiqə ağ qoyunu var ha. Bilsən nə deyir? Al getsin. Al. Bitdi. Ver görüm torpaqlar buna mənə. Gürcüstan, sən kimlə müttəfiqsən? Çerkesiya kimdir? Çerkesiya bax, yaxşı, siz kimlə müttəfiqsiz? Çerkesiya Noray ordası. Yaxşı, bəs Noray ordası kimdir belə türküm sıxmasın? Noray ordası bu. Nəysə qardaş, çox belə o işlərə girmişmiyək. Gələk Cəlairlərin üstünə. Əslində o 4-cü bölümdə eləyəcəkdim Cəlairlərin üstünə gəlməyini. Amma və lakin bildiyiniz kimi işlər yenə tərsinə getdi. Ondan əlavə bu Cəlairləri görək kimdəndir? Cəlairlə müttəfiqləri yoxdur, qəşəng. Bu bizim üçün qəşəng oldu həqiqətən də. Burada bir 10.000 göndər. Burada yarısı. İndi buraya da bir dənə takviyə qüvvətləri belə gücü falan da hər nədirsə göndərək. 50.000 ordu ilə girirəm də, görək nə olacaq. Alaram da. Cəlairlərin üstünə döyüşümüzü elədik. Aha, giriş. Gəl buradan sən də. Sən buna gəl. Sən də buna gəl. 9.000-dən biz bura gəl. Sən də buna köməyə gəl. Ayda bura gələrdin kaş. Kaş bura gələrdik. Eyb yox. Onda sən buraya gəl. Sən də bura gəl. Sən bura gəl. Səndəki bunun üstünə. Görürsüz dostlar. Üstün zəkamla hər şeyin çarəsinə vara bildik. Allahım, mən bir də Azərbaycan dili müəllim lazımdır. Buradan orada basım elə. Çünki nəsə bunlar elə bir mənə elə gəlir, yoxsa bilmədim. Nəsə belə bir güclənmə gəldi bunlara. Belə özgüvən partlaması gəldi bunlara. Yaxala, nə özgüvənə? Aldıq valla. Yoracağını düşündüm, amma o qədər də yox. Deyəsən mən çox EU4 oynamışam. Çox oynamışam deyəsən.
Eoda o qədər mənə çətin gəlib ki, elə bilmirəm ki, Age of Story də elədi də. Amma elə deyil yəni. Age of Story biraz daha, necə deyim, biraz daha hasantdır yəni şeyə baxımından. Ax. Minni ordumuzu gönder. Sen de buraya ordu gönder. 9 minimiz var. Öyle 9 mindən gel buraya. Oo, gel buna. Min de buraya. Cəlairlər də təslim oldu. Baş mücadələ arasında bütün torpaqlarını alıram. Buraya şey çökməmiş, mən çöküm. Adın səndə. What the fuck is that shit? Necə? Torpaqları mənə necə var? Kərbala, necə falan filan da abi. Mən bunları necə aldım? Vallahi heç bilmədim yerdən torpağım Allah mənim ha. Quran haqqı ya. Bu necə işdir ha? Vallahi heç bilmədiyim yerdən çıxır özü torpaqlar. Nəsə gəl assimilizasiyaya bas hamısını da. Mənim heç burada torpağım olduğunu bunlardan almışam. Cəlairlərdən aldım indicə. Bundan bura torpaqları var imiş. Buradan da belə keçişimizə bizə rahatlıq verə bilərlər. Aha, indi nəyə gerək? Deyəm buna girişək. Girişək yazışaq deyək ki, salam tanış olmaq olar, belə deyək. Amma onu deyim 50 minlik ordum belə ol getdi ya, Quran haqqı. Ona görə mən də nüfus basım, nüfus ekonomi basım biraz. Buradan prensi etirazə et qardaşım. Qurmayacağım. Çünki oranı özüm işğal eləyəcəm. Anlırsan? Bunları bilmirəm də. Bu Cuxupanitdir nədir? Mən də seçimlərmiş onlardan hamısı. Sağ olsunlar. Ermənilər məndən bir köpüyü belə heylərini istəmirəm. Çox sağ olsunlar. Amma bir köpüklərini də belə istəmirəm. Nəysə. Ordu basım işləmlərimizi eləyək. Gəldi sən də bura. 11.400 ordu. Siz gəlin bura. Həqiq mənim bu qədər ordum qaldı. Baxın mənə. Oy da mən bu ordu yox ha, 1000 ordum buradan var imiş. Sən də gəl onda bura. 500 paylaşlar Allah'ıma. Neyse 7000 ordum burada da var. Sən də bura gəl. 1000 ordum da burada var. Hər yerdə ordum var ya maşallah. Sən də bura gəl. Mənim elə burada da torpağım var mı? Adını sən də ordum olmalıydı. Mən elə bilən. Valla burada ordumuz yoxdur. Gəlin görüm. Yığılışın. Həstəlik düşüb. Dizanteri həstəlik nədir? 23.000 nəfər ölüb. Nə istəyir? Askeri erişim. Vermirəm. Askerdir, maskeridir. Heç nə vermirəm qardaş sizə. Onu biləm. Fadıl şeyə bağlıdır. Memlüklərin ekonomiyası 419 min. Bizimkinə qədər 2.5 milyon. 1. Mən bunlara var ha. Hoppa, Suriye'de bunlarındır. Onda buraya mən gələnki bölümünə girdim. Çünki indi girsəm video çox uzayar. İndi girsəm buraya video çox uzayar. Gəlin, köhnə dostlarımızı neyniyək dostlar? Yad eləyək. Gedək Sırbistandan bir dənə adını sizləyin. Vermirəm. Get başımdan. Gedək Sırbistandan adını sən eflaq bir də baş çəkək. Ondan da əlavə yatırımlara da ver. Sağ ol. Yatırımlara verdik. Deməli yetişdir. Burada da. İstitham edilə bir nüfusum çox az deməm. Onu artırmalıyam. Gələnki bölümdə də bir spoiler kimi verim də bu Suriye memlükə giriş edəcəm. Ondan da əlavə biraz da ekonomiyaya, yəni istihdam edilə bir nüfusa falan girişəcəm. Ordularımızı burada birləşdirək. Siz də burada birləşin. Deməli 32 minlik ordumuzun 10 mini bura, qalan 10 mini də bura. Sonra 4 minlik ordu buraya gəlsin. 8 minlik ordu da buraya gəlsin. 2 yerdən bir taarruz verəcək. Sonrasında da bu qədər yəni. 7000 bura. Bu bölgə biraz zəif qalacaq amma olsun. Nədən nöş olur nöş olur ki. Burada da 8000 ordu var. Sən də gəl bura. 1000 ordunla da bura. Girişək mi? Girişdik getdi. Başqa ölkələrlə müttəfiq olmadısa. Sən buna, sən bura. Sonra 8000 ordumuzdan da avtobaça. Sizdən buraya, sən də bura. Sən də bura, siz gözləyin. Yəni biraz yordular. Baxsaq. Heç oradan gözləmirdim. Tez bura takibə göndər. Heç gözləmirdim ha. Birinci promo paytaxtda. Onu deyim. Gram da gözləmirdim də yəni. Sən burada yolu kəsək. 1000 buradan, 100 də buradan. Səhv elədik amma olsun. 700 bura gəldi. 2000 bura gəldi. Paytaxt aldıq. Çox yormadı bizi. Nə yaxşı. Bizi yormanı çox yormadı. Sən 6000 bura gəl. Sən 800 bura. Sən 5000 bura. 4000 bura. 8000 bura. 800 bura. Əlavə minliklə ordularla dəstəklərimizi verək. Sən də hələ bura. Sonra bizim əlavə hələ buraya da bir dənə kömək dəstək verməliyik. Yox. Görək nə olar. Aldıq. Alamadıq. Nə qədər ordu gördüm mən burada təxmini? 8000 ordu ver. 1000,
Belə. İnşallah bu ordularla bu 10 minlik ordunu dağıdarıq. Dağıtmasaq eşeğimiz öldü. Eşeğimiz öldü deməyək də. Yəni necə deyim? Ordu bas, buralara getmə gələ bilərlər. Sonra biz də ordu basacaq falan belə. Yəni uzayacaq o mənada. Amma neysə ki, çevirə bildik. Neysə ki, çox şükür çevirə bildik. Neysə sən də gəl bura. Yavaşdan min bura. Minlə buna. Deməli aldıq. Bunu da aldıq, bunu aldıq, bunu aldıq, bunu aldıq. Siyam. Yorucu keçmədi. Amma ki şey döyüşü həqiqətən də yəni necə deyim, burada Terat nə idi sənin adın? Tesla ilə döyüş elan etmişdim. Əslində bunu 3-cü bölümün axırında mən almışdım. Bilmirəm dəfə necə bölümdür deyirəm amma 3-cü bölümün axırında almışam. Təkcə save eləməyə yadımdan çıxdı deyə oyunun özünün verdiği otomatik save'e qayıtdım. Otomatik save'lərdə ki mən bu Sırbistanı yoxdur. Sırbistanın bütün yerlərini işğal eləmişdim. Təkcə təslim oldular. Mən də onları barış təklif elədim də. Sonrasında mən hardan bilə bilərdim ki bunlar ya Amerikada torpaqlar var və Amerikada da şey torpaqda bir ordu göndərdi. Bir yoxum 30 neçə minlik orduyla gəldi. Mən də məcbur oldum barış anlaşması eləmək zorunda qaldım. Alaraq görəsən buraları. Çox da belə şey ehtiyac yoxdur amma. Wow. Sən bura gəl, sən buna gəl. Sən də bura gəl. Səndən buradan bir dənə 850 ilə bir dənə ya da sən də promo bura gəl. Sən bura gəl. Sən bura gəl. Sən kimsən? Sən şeyin var kiminsə? O Mazarsan, Arnavutluq falan filan da. Nəysə. Sən çox baş bəlası olarsan adam üçün. Onun üçün sən bura gəl elə. Təslim olun qurtulaq da qardaşlar. Canınızı yeyərəm. Olun təslim də, bəssinin də. Kimə güvənirsiniz? Olun təslim də, qutarın bitsin. Mən də rahatlıyım, siz də rahatlayın. Olmurlarsa deməli bunların hardasa bir torpaqları falan var. Sən zən demin ki sizə gəlib şeydən torpaq yığmısınız, hə? Barış müzakirələri. Baxaq da 200 şeydir. Elə bütün torpaqları aldım sən. Qəbulda elədibsə. Bu qədər. Onu bilirəm ki sonra 2 bölüb belə əfsanə olacaqdı dostlar. Neysə dostlar, videomuz bu qədər olsun. Kanalımıza abunə olmağı, videoda bəyənməyi və kommentlərdə isə şərh bildirməyi unutmayasınız deyirəm. Özünüzə yaxşı baxın. Sonraki bölümlərdə görüşmək üzrə. Sağ olun, salamat qalın.